Şirvanda ağır yol nəqliyyat hadisəsi baş verib, ölən və yaralananlar var. Kanal 13 xəbər verir ki, hadisə ötən gün saat 20 suradələrində şəhərin Heydər Əliyev prospektində baş verib. Belə ki, Hyundai markalı avtomobil, Mercedes markalı avtomobil ilə toqquşub. Toqquşma nəticəsində Hyundai markalı avtomobilin sürücüsü dünyasını dəyişib. Hadisə şahidlərinin sözlərinə görə 4 nəfər isə yaralanıb. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hadisənin hansı səbəblərdən baş verməyi araşdırmalardan sonra məlum olacaq.